Qarabağdakı keçmiş separatçı rejimin prezidentlərindən Xocalı qatili Bako Sakiyanın 2021-ci ildə Rusiya mediasına müsahibəsində dediyi sözlər yenidən gündəmə gəlib. Global Infos xəbər verir ki, o MK-ya müsahibəsində Azərbaycan hüquq mühafizə orqanları tərəfindən həbs edilməkdən qorxmağını deyib. Sakiyan qeyd edib ki, Xankəndiyə mütəmadi gedib gəlir və heç bir problem yaşamır. Separatçı lider Rus sülh məramlarının Qarabağı effektiv şəkildə qoruduğunu, narahatlığa əsas olmadığını bildirib. Xatırladaq ki, Qarabağda keçmiş separatçı rejimin lideri Bako Sakiyan Rus sülh məramlarının müvəqqəti nəzarətində olan Xankəndi şəhərində Azərbaycan Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılaraq Bakıya gətirilib. Statın sonu. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.